Amerika məhkəmə sisteminin belə bir reallığı var. Sən hakimlə danışanda özünü insan kimi, fərd kimi, bir yaşayan canlı kimi hiss edirsən. Yoxsa məhkəmələrdə qorxa-qorxa, onsuz da nə olsa da yuxarıdan komanda gəlib söhbəti yoxdur. Yəni məhkəmə sistemi, mən həmişə demişəm ki, ölkədə hər bir şey düzəltmək istəyirsənsə, məhkəmə sistemini düzəltməlisən. Məhkəmə sistemi düzələndən sonra hər bir şey saat kimi işləyəcək. Hakim yenə sağollaşanda çox sağ ol dedi. Adam mənə 4-5 dəfə çox sağ ol dedi ki, çox sağ ol ki, özünü göstərmisən. Bu nə ədalət sistemidir, bu nə gözəllikdir. Hakimə demək istəyirsən ki, səni sevirəm. Yəni bunu sən hakimə demək istəyirsən. Niyə hakimlər belə olmasın? Niyə insan hüquqları belə olmasın? İnsanları belə müdafiə eləməsinlər. Mən demirəm, human rights var dünyada. Mən bunu demirəm. Mən sadəcə deyirəm ki, insanın insan olduğunu duyursan, yəni burada Amerikada sən küllü pul qazana bilərsən, çoxlu pul qazana bilərsən, super həyatın ola bilər. Amma insani münasibət sən görəndə qurumdan bu səni kövrəldir. Məni şəxsən kövrəltdi o hadisə. Hakimin mənə bir neçə dəfə çox sağ ol deməsi. Çünki mənim təcrübəmdə Azərbaycanda başqa təcrübələr var. Ona görə onlar travmadır. Bunlarsa başqa bir şeydir. Adamı kövrəldir. Mən çox istəyirəm, çox arzu edirəm ki, Azərbaycan hakimləri bildiyin eləsə də insanların durumuna yanmaqlarını göstərsinlər, hiss elətdirsinlər insanlara ki, sən dəyərlisən. Yəni sən bir fərd kimi bu dövlətə yararlı, dəyərlisən. Mən bunu çox istəyirəm ki, bütün hakimlər qarşısına gələn istər günahkar, istər günahsız olan olsun, fərqi yoxdur. Hər insanın insanlıq haqqı var. Günahkarla da sən günahkardır deyə hökmən onunla hər yerdə it kimi rəftar eləmək olmaz. Günahkar belə, çünki bizim dinimiz belə bunu deyir ki, günahkar belə mərhəmətlə cəzalandırılmalıdır. Yəni onun belə deyim də əsir götürəndə belə günahkarları onları rəhimlə cəzalandırırlar. Rəhimsiz cəzalandırmırlar. Ona görə çox arzu eləyərdim ki, Azərbaycanda da insanlara günahı olsa belə onlara rəhm edərək cəzalandırsınlar ki, insanlarda bu rəhm eləmək duyğusu insanlarda başqa duyğulara yol aça bilər və insanlar həqiqətən peşman ola bilər gördüyü əməldən.